Şu aralar hangi dinlemede kalmıştık? Şu aralar hangi dinlemede kalmıştık? DSM Work Closest'te kalmıştık ha? Ama aklınıza Verme onu verme, onu Pick istememişim. Games'in Verme verme. Biz ya. sen Bonç'ta kaldık. Olimpik Ama Games işledik. Olimpik Games işledik. işlemiş, işlemiş, Ver ver, işlemiş. onu istemiş. Ayda. Şıpta o şey. Tamam, Work Close herkes okusun. Obisi Obisi kitabı açın. Work Close herkes okusun. Efendim diyebilirsiniz zahmet olmasa. 341. Çok sağ olun. Work clothes. Casual ne demekti? Casual clothes. Adi Belli. Casual clothes yani günlük paltarlar. Aa, bir de ki sesi paylaşan. Okudu şu aralar seslendireyim. Ben. Tamam, sesi bağlıyorum. Hala olmasın, seslendirin. Unit 5, Lesson 4, Work Clothes. For some Bakalım sesi işittiniz ama. Belli, Sesi. belli, belli. Belli, belli. So, başlattım. For some people, it's easy to get dressed for work. Pilots and police officers, for example, don't have to make decisions about their work clothes. They wear uniforms to work every day. For many office workers, however, it is more difficult to choose clothes for work. They do not wear uniforms to the office. Also, many employers are changing their dress codes. They are allowing their employees to wear casual clothes to work. The change to casual work clothes began in the 1990s. At first, many companies in the United States allowed employees to wear casual clothes on one day of the week, Friday. Friday became Casual Friday or Dress Down Friday. Today, however, many companies are allowing their employees to wear casual clothes every day of the week. Why are companies allowing their employees to wear casual clothes? Some studies show that people are more productive when they are wearing comfortable clothes. Employees also like the casual dress code because they don't need to buy special clothes for work.
They can save money this way. Unfortunately, a casual dress code can also cause problems. Sometimes employees dress too casually. They think they can wear anything. Many companies have rules about casual clothes. They list the kinds of clothes that are not business casual clothes. Blue jeans, sandals, and sportswear are examples of clothes that are usually too casual for the office. Unit 5, Lesson 4, Work Clothes. For some people, it's easy to get dressed for work. Pilots and police officers, for example, don't have to make decisions about their work clothes. They wear uniforms to work every day. For many office workers, however, it is more difficult to choose clothes for work. They do not wear uniforms to the office. Also, many employers are changing their dress codes. They are allowing their employees to wear casual clothes to work. The change to casual work clothes began in the 1990s. At first, many companies in the United States allowed employees to wear casual clothes on one day of the week, Friday. Friday became Casual Friday or Dress Down Friday. Today, however, many companies are allowing their employees to wear casual clothes every day of the week. Why are companies allowing their employees to wear casual clothes? Some studies show that people are more productive when they are wearing comfortable clothes. Employees also like the casual dress code because they don't need to buy special clothes for work. They can save money this way. Unfortunately, a casual dress code can also cause problems. Sometimes employees dress too casually. They think they can wear anything. Many companies have rules about casual clothes. They list the kinds of clothes that are not business casual clothes. Blue jeans, sandals, and sportswear are examples of clothes that are usually too casual for the office. Tamam yazdı şu an. Bali. Tamam. Düzgün cevaplara bakak o zaman. Bir Y, iki B, üç A, dört A, beş B. Böyle. Hamsi düz olan oldu. Bali. Sual olan var. Burada sual hansı sual izah olunabilir? Bir cidden. Üç aslında.
Üçü sefeden var uşaqlar. Bəli, İki müəllimə, mənə səhv uduş yazmış. yazmış, Bir dənə təkrar məndə olunmuş. səhvdir. Amma o cümləni Məndə mən də. eşitdim. Bəli, o cümləni dedi ki, office workers do not wear. Orada qısalmış formasını demədi. Do not wear uniforms to the office. Adam, it's hardly difficult. It's very difficult to choose work clothes. Ya da more dedi orada. Yani hardly imkanlı yaradır. Tam əksini dedi. Çok çətindir dedi. So it said that employers change their dress codes. Maintain nədir? Ne demekti maintain? Əsas başlıcada. Saçlamak. Yüp saxlamaq uşaqlar. Davam etdirmək, qorumaq. Dress kodlarını hələ də saxlayırlar. Qoruyub saxlayırlar. Amma dedi isə allow dedi. İcazə verirlər. Əksinə prohibit nə deməkdir ama? Qadağan Qadağan etmək. olunmuş. Demek. 7 ise 18 yok. 1990s. 1990s dedi. Cevap B variant oldu yoxsa A? Yok B. Cevap B. Göstereyim koyamışım. Office workers do not wear uniforms to the office dedi. Böyle. Kalanlara ise ardınca gelendi. Yani bunları eşitmeliydiniz ki it's easy to get dressed for violence and police officers as ardınca ile direkt mi dedi? They wear uniforms to work every day. Çünkü her gün uniform giyinirler, forma. Böyle. Var sual olan başka? Yani aslında burada dediğim kimi diğerler de bu da ardınca gelen idi. Uşaklar bir... Hani burada o bir bendim de içinde değil diye o sert amaçla düşünmemiştim. Orada ona aidiyat yok dedi. Sert yazmamıştım ama yine bağlı da evde orada. Yok, bilsen necədir? O cümleni işidebilirsin. Ama həmişə nə deyirəm? As desə, because desə, why desə, səbəb verilən cümlənin ardınca gəlir. Onu bilirəm. Ardınca bunu demişti. Sadece o ye bendim necə demişti. Onu başa düşmemiştim. Orada 3-4 cümle sonra da ye bendim değil diye sen. Forma olandı, onlar pullarına qənaət edirlər. O haqda danışır düzdür. Sadece səbəb bu deyil. Səbəb Tamam. bu deyil. O cümləni səsləndirə bilər, səbəb bu deyil. Belə. Uşaqlar Denmark'ı da oxuyun növbətini. İki dənə dinləməliyik hər dərs. Sonra reading'in səhvlərinə baxaq. Sonra dərs sayıdım. Burada biraz farklı dinlemezsen sualları var. Mesela 4 ile 5'te to make the same journey regularly between work and home. Yani bu ne demekti? Bu aslında dinlemede böyle bir sual tipi çok düşebilmez uşaqlar. Geçen defa işletmiştim quizde diyalog tipli düzdü mü? Yani bu tipli sual olmuyor. Prosto yani de bunu practice için işleyirik de. Bir de ki bu da approximately sözünün close meaning istiyor. Özde close it burada sef yazılıb close meaning'di. Close meaning dediğinde necə, neyi aktarırdık? Yaxın mənalı sinonim odakı təxminən sözü elə başda verib birinci tapşırıqda. Fərid cevabı demirik. İzah edersin sadece.
Seslendirim uşaqlar. Seslendirme. Melih. Unit 2, Lesson 4, Olympic Sports. Değil yani. The first mo Chapter 8. Denmark loves bicycles. Denmark is one of the most bicycle-friendly countries in the world. Roughly 40% of the people in its capital, Copenhagen, commute to school or work by bicycle. Why are bikes so popular in Denmark? First of all, the government is worried about pollution. Cars pollute the air, and the number of cars is growing. Denmark has a very high tax on cars because the government wants more people to ride bikes instead. Another reason for the popularity of bicycles is that Denmark is a very flat country. The highest place in the country is only 557 feet, 170 meters, so it is a very easy place to ride a bike. In Copenhagen, there are also special lanes just for cyclists. Cars must stop when a bike is crossing the road. Some places have special traffic lights to tell drivers that bikes are going to cross the road. Necə? Səsi kəsildi, yəni kəsildi. Səsi kəsildi uşaqlar səs. Eşitmədiniz axıra qədər. Axırını Kəsildi. mən eşitmədim. Yəni 4-də elə bir üçü danışdı, 4-5 qaldı. 4-5-i bəs mən deyirəm axı. 4-5-i mətnin əslində bir növ söz əsaslıdır. Amma axıra qədər səsləndi. Onun üçün siz söz ehtiyatı olaraq tapacaqsınız. Bəs dedim axı, nə deyiniz mətnlə bir növ əlaqəli deyil. Söz kimidir? Yəni bu sözün açıqlaması nədir? Hansı sözün açıqlamasıdır? Definition'dır da mətndə işlədiyiniz stil. Readinglərdə işlədiyiniz stil. Bu da approximately sözünün close meaning, sinonimini istəyir sizdən. Chapter 8. Denmark loves bicycles. Denmark is one of the most bicycle-friendly countries in the world. Roughly 40% of the people in its capital, Copenhagen, commute to school or work by bicycle. Why are bikes so popular in Denmark? First of all, the government is worried about pollution. Cars pollute the air, and the number of cars is growing. Denmark has a very high tax on cars because the government wants more people to ride bikes instead. Another reason for the popularity of bicycles is that Denmark is a very flat country. The highest place in the country is only 557 feet, 170 meters. So it is a very easy place to ride a bike. In Copenhagen, there are also special lanes just for cyclists. Cars must stop when a bike is crossing the road. Some places have special traffic lights to tell drivers that bikes are going to cross the road.
Çünkü zahmet olmasın senin kafanı biraz. Ha, örtülü doğrulmuşsun. Ha. Yazdı şahlar. Bəli, müəllim. Deməli, bira, fordi, ikisi, 3A, 4'te Y, 5'te ise A. Approximately ne demekti? Approximately, Tahminen. Tahminen. roughly təxminən de. Bu rough ama ly'siz hansı mənadadır? Rough. Kobud Kobud. mənasında. Sert kobud. Sert kobud, bəli. Ama ly artık. Bəli. Niyə bay ona yaxın deyil, ya təxmini deyil, yaxın yalnız. Niye bay yer zərfi kimi gedir? Niye bay yaxınlığında? Biri var təxminən, Yaxın. biri var yaxınlığında. Reasonable nədir bəs uşaqlar? Səbəbindən de Necə? Reasonable, Nəsə səbəbindən de reason. reasonable bir növ şeydir. Suitable kimidir. Suitable. Elverişli, uygun. Evet. Elverişli, uygun mənası var. Okay, commute nədir bəs? Commute. İşe gidip Gediş gelmek. gəliş mənasında var. Əvəz eləmək, Geliş replace geliş. mənasında var. Ha, düzdür. Əsasən devamlı gidip gelende işe falan commute'dan istifadə edirik. Pollute ise Kitlendirmek. aha. Tamam. Birden burada 2, 3 izah oldu. 3'te sərf eden var mı? Var 3'te sərf eden. 3 yok, mende bir tane 2'di. Düz yazmışam mende 3. Ama orada böyle Bəli, yük, ben de yeni beyaz demir üçlüyü ki. seçmiştim. Bak, B'de difficult yok. It's very easy please to ride the bike. And difficult yerine easy dedi. C'de there are special lanes. Xüsusi xətlər var. Ama burada no deyir. İnkarda deyir. Səhvdir. Dedi de inkarda deyir. Orada belə deyir. Cars must stop when a Bəs bike. Y müəllimə Y E variantı. Çünkü orada only if you sadece bir neşe demiştim ama only if you yok derecesinde de. Ama orada deyir ki some places. Bəzi yerler. Some Başa şeydi. düştüm elime, başa düştüm. Çok sağ. Sam bazı demektir. Başa düştüm, çok sağ. Okey. Başka var sual olan dinlemeyle bağlı. Ben birincini eşitmedim orada. Point. Yani. Şimdi onu izah. 40. Bak 40'ın karıştırmayayım. 15, 16, 17 falan diyende vurgu sona düşür. Bak eşitmede dinle, dikkatli olun. 14, 16, 17, vurgu sonu düşse bu 13, 17 falandı. Ama vurgu ilk kez düşse 40, 50, 60, 70. Bu uca şeydi 60, 70 falandı. Aydındı. Belə. Başka bu kutu daha burada. İndi gəlin readinglere baxaq uşaqlar. Readingdeki səhvlərimizə. Yazmışsınız readingleri. Yazmışıq. Ha, deməli, neçinci dil reading idi? 11-12 idi deyə sənə. Çox aşağı düşdü. Ha, cevapları yoklamışsınız. Hayır. Hayır. Var deyin. 11'den. Ben 11'in Ben de hep ikincisi. 5'in. Ay da bir tık risk ki buranın sırf gitti. Hiç inanamadım ha. Neçeni dedin 11'de? Ben ikindeydim benim ama burada siz okuyan orada vulkanik krater dememiştim ama götürmedim mesela D variantında ama bilmiyorum burada cevap seferi 2'de D çıkıp 11'in. Bir dakika, ben cevapları 2'de bir dakika, ben görmek istemişim. 2'de cevap D'ydi, ha. D'ydi daha. 2'ye bak. Burada vulkanik. 2'ye bakalım. Demiş ki, paragrafın ilk cümlesini tapanda növbəti cümleni oxuyuruq. Next. Ve burada bu çok önemli bir şeydir. Next nedir?
But next Hadi elimiz bakayım. nöbeti. Secondly kimizde şarlar. Secondly. S'te de istifade edilir ya. İlk olarak bu edilir. Merhale kimde? Next daha sonrası bu edilir. Bu demektir. Next daha sonra they had to move the statues a long distance. Ne değil burada? Onlar statüleri ne? Heykeller uzun mes heykel değil. Aha. Uzun mesafeye Uzun mesafeden aha. hareket ettirmeli. Düşüyordular. Aha. Yerini değiştirmelidirler. Aha. Birinci neyidirler? Birinci ödemeli merhale, birinci merhalede neresi etmelidirler? Bu mənə uyğunluğu var axı. Earlier inhabitants of Easter Island made the statues from the rocks in Volcanic Crater. Yani bu Easter adasında, Şərq adada ilk sakinler heykelleri vulkanik o kraterlerdeki kayalardan hazırlayırdılar. Sonra ne edirdiler? Onları uzak mesafelere hareket ettirirdiler. Sen ne götürmüştün? Bilmiyorum, aslında çok uygun gelmirdi B variantında. Böyle bir B götürmüştüm ben. Bir de Bildim ki yani düz değil. ben demiştim ki paragrafların birinci cümlesinin ikinci cümlesindeki birçok sözler tekrarlanır. Mesela burada statü sözü vacibdir de ha heykelden daha. Mesela bir dakika yukarı kalkanda. Mesela S variantında statue sözü yoktur. Görsen sakinler, places, yerler, weather conditions yani hava ve şeraitinden falan danışır. Olabilmez. Y'de var statue. Ama burada qeyd edilir ki bazıları claim ne demekti? Claim. Temizleme kimi mali? No, claim. Claim iddia etmek. Bazıları iddia edir ki dweller ne düşerler? Dweller. Sakinler. Bəli, inhabitant'ın sinonimidir, düzdür. Bəziləri dedir ki, bu adanın ilkin sakinleri deməli, palm trees ağacların köməyi Adası. palm ağacların köməyi ilə ha, Nasıl? heykəlləri hərəkət etdirirdilər. Burada palm trees'den danışmır axı bu hissədə. Orada Aslında cümlenin sesinde böyle bir şey değil aslında. Bu su iddia ediyor değil mi? Yani böyle normal böyle bir şey yok ama iddianın olduğunu değil ki palma ağacın kömeğiyle taşırlarmış o kadar ağır taşları. yok, palma ağacından kömeğiyle taşıdılar. Sonra dedir ki uzak mesafelere hareket ettirirdiler. Burada mantık alaka yoktu, yoktu axı. Ve çünkü palma ağaclarını orada çekir axı. Onun ardınca gelen cümlede var idi o diğer tarafta. O cümleni onsuz o paragrafta verip de onun nedir? Niye göre biz de birinci cümlede bir tekrarlayalım? Aydın ha Tamam. bu hissede. Sometimes scientists say that palm trees grew on Easter Island in the past. They think that the inhabitants cut down the trees and placed the heavy statues on trees. Yani o cümle nasıl da ortada verildi? Onu iyi birinci cümlede bir de tekrarlıyor. Uygun olmuyor axı. Aydındı. Aydındım. Başka var sual olan? Ben bir tane beşte ben 1-4 götürmüştüm. Cevap 1-3 çıkıp. Orada indi Sual. hal-hazırda mevcut olduğuyla bağlı bir şey demir akımetinde. Yok, Ya da sual. benim gözümden kaçıp. Burada bəli ya da xeyir cevabı tapmalısın da. Are there any palm trees on the island now? İndi orada palma ağacı var mı? Beşin dördüncüsü dedin, düzdür. Bana verelim. There are no palm trees on the island today. Today bugün in. Aa, onu görmemişim. Bəli yoktu. Hayır yoktu. Var cevap. Üçüncü suala cevap harda tapmışsın? How many statues? Ne demiştim strategiyalarda? How many, how much ile başlayan çok sualda suallar səhv olur. Ne kadar heykel var ümumiyyətdə? Harda verilir bu? Ben Statue. orada yukarıda bir tane cümle var hemen bu ikinci abzasta. There are hundreds of smaller ones about 50 feet high. Bu statüden danışır yoksa başka şeyden danışır. Ha. O belki sadece gösterilir yoksa yok. Düzdür. Once in the statue'nu nezarda tutulur. Ama burada diyor ki yüzlerle daha Yüldürmüyor. burada ümumiyyətlə balacalarının sayını verir. Ama orada diyor ki ümumiyyətlə overall deyir. Bak overall. Belki lazım da yani Aydın değil mi? neredesin? Başka sual olan var buradan. Uşaklar, solum. Bilirdiniz solum sözünü. Burada dedim ki üstünde yazım giydireyim. Solemn hem serious ciddi anlamında da hem de heybetli anlamındadır. Inhabitant ne demekti? Sakin. Sakin. Evet, Sakin. inhabit ne demekti onda Ha, kök sorry. Inhabitant sakindi. Habit. Desem verdiş manası var idi. Doğru, habit. Habit verdiniz. Yok öyle inhabit. Habit. Yaşamak demek. Meskunlaşmak değil. Meskunlaşmak.
Bəs isolated? Isolated? Təcrid olunmuş. Təcrid olunmuş. Yaz, təcrid. Tərk olunmuş, təcrid olunmuş. Tamam. Belə scientist, yəqin ki, bax görürsünüz, dediklərin çoxsunda çıxır. Alimlər. Alimlər. Tamam, ikinci mətndə prevent nədir? Prevent sözü. Qarşısını almaq. Okay, well. Başqa sual olan var ikinci mətn. İkinci, burada qutardı sualı uşaqlar. Bəli, burada yoxdur da. Tamam, keçək ikinci mətnə. İkinci mətndə sual olan. Warn nə deməkdir? Warn. Xəbərdarlıq etməkdir. Xəbərdarlıq etmək. Okay. Warn, inform. Bunu səhv edən var idi. Inform, warn sinonimdir. Məlumatlandırmaq. In advance nədir bəs? Kimisə məsləhəti ilə belə mənadadır yoxsa? Advance deyir, sorry. In advance. In advance. Əvvəlcədən deməkdir uşaqlar. Bir saniyə. Hə. Tamam, suallarınızı verin. İşte 5'i bir tane zahmet olması izah ediyor bizde. Ne tane? 5'i. 5'ten. Sen ne yazmıştın 5'e? Ben 2 ile 3 götürmüştüm ama burada 1, 2, 4'ü götürürüm. Birinci soru cevap var. When and where did the first CCTV cameras appear? First CCTV. When and where? İlk defa harada ve ne var? Bəli, mətnin ilk cümləsindəydi məncə o. 5.1, bəli. The first CCTV cameras appeared in Britain, Britaniyada, 1953. 1953-cü ildə meydana çıxıb. Bu soru cavab var. Və bir də ki, 5, 4-cü sual, 4-ü götürməmişdin, hə? Yox. How can CCTV cameras benefit shops? Benefit nə deməkdir? Mənfəət, xeyir. Fayda. Fayda vermək. CCTV kameraların bu mağazalara nə fayda verir? 5.4 okay, burada oğruqların qarşısını alır. Belə bir şey səfələmirəm. Shops say this technology helps to catch shoplifters. Shoplifter, what's shoplifter? Mağaza oğrusu. Oğruluq edən shoplifter deyirlər. Yəni, onlar deyirlər ki, bu texnologiya artıq onlara oğulları tutmağa kömək edir. Bu suala da cavab var. Aydındır. Okey, başqa? Uşaqlar, disclose nə deməkdir? Disclose. Disclose. Bəyənləşdirmək. Make something come into view, visible. Make something visible. Example. Reveal. Reveal sözünü bilən var sinonimdir. Reveal, disclose, explore. Aşkar etmək. Ay, sağ ol. Aşkar etmək, üzə çıxarmaq, ifşa etmək. Mən sizə əlavə bir dənə PDF attım, hə? Söz PDF-i dedim, 30 dəqiqə öyrənin. Bəli, bəli. O sözlər çox vacibdir. Çox xahiş edirəm onları öyrənin. Soruşacağım. İndi 30 dənədir. İmin onu soruşacağım ama indi. Başqa sual olan var burada. Satellite nədir uşaqlar? Satellite. Page. Hı-hı. Tamam, elə gəlin o 5 dəqiqədən o sözləri soruşum. Onlar çox vacib. Onlarla bağlı çünki mətnlər işlədəcəm sizə. Başqa nə qalmışdı tapşırıq? Hə, cümlələri yazmısınız? Bəli. Yazmışıq. Cümlələr bir şey irregular verbdən bir səhifə vermişdiniz. Irregular verbs də vermişdim. Tense forms. Ha, buradaydı. Gəlin, keçəndə bir də baxın. Cümlələrə baxaq. Kimlər essedən imtina edib yazmayacaq? Belə bir sual verin. Belə mən. Mən yəqin ki. Şabına. Mən deyəcəydim ki, heç kim deməz. Ax, albət deyən oldu. Deməli, indi bunu şey, kim yazıbsa desin görüm, şifahi şəkildə görüm düz yazdı. Məsələn, birinci cümləni yazan kim yazıbsa desin, musiqi və incəsənət fənləri tələbə... Mənim müəllim.
Ben yazmışım diye bilirim. Bir de mi? Tamam, kimse ne soru? Ülviye Ülya'ydı. Soruş. Ben okuyorum cümleni. Yok, biz hangi bir şey soracağım birinci, önce okuyarsınız. Müzik ince sanat fenleri talebelere özgüveni yükseltmeye kömek edir. Bu sizce hansı zaman? İndiki sade. Bəli, çünkü indiki sade. Necə hərəkətlərimizi ifadə edirdik? Present simple'da necə hərəkətlər ifadə olunurdu? Təkrarlanan. Təkrarlanan və ümumi baş verən hərəkətlər. Bəli. Tamam, yaxşı Ülya oxusun. Birinci Ülya, sən de görün necə yazmışsan. Deməli, the subjects of music and art help students boost self-confidence. Help students boost their confidence, ha? Bəli, bəli. Düzdür. Sadəcə orada subjects yazmağa ehtiyac yoxdur. Music and art. Sadəcə subjects ehtiyac yoxdur. Əslində fənlər yazmışam. Mənim də səhvimdir ki, orada fənlər yazmışam. Ehtiyac yoxdur. Help, bəli, help. Students. Boost self-confidence. Their confidence, düzdür. İndi bir şey deyim uşaqlar, bax bu cümlə qurmağa kömək etmək üçün. Keçin dəfə də dedim ki, fikirləşdiyimiz cümləni nə edirik? Hardan, hara tərcüm edirik? Axırdan əvvələ doğru. Okay. Və görsünüz, müftədə qaldı yerində. Music and art. Axırdan əvvələ gedir, kömək edir, help. Sadəcə bir şey var ki, bəli, burada indi özgüvənli yüksəlmə tələbələrə daha sonradır. Sadəcə siz iki feili belə ard-arda verməyin. Nəyə kömək edir? Kimə? Tələbələrə. Ortaya verməlisiniz bu tamamlığa. Sonra nə gəlməlidir? Tamamlıq gəlməlidir. Düzdür, mübtəda, xəbər, tamamlığımız nədir? Students, tələbələrə. Boost their confidence. Əslində, iki isim arasında to işlənməlidir. Məsələn, I want to go. Amma help-dən sonra gələn feili sadə formada işlətməliyik uşaqlar. İndi bunu kompleks objektə keçəcək. Düzdür. Belə olur. Sonra ikinci cümlə. Bunu kim yazıb, desdik başqa şəxsdəsə. Bugünlər, indi birinci bir şey soruşum. Bugünlərdə bu cümlə hansı zamanda ciddi problemlər üzləşir ölkələr? Davam edici. İndiki davam edici. Yox. Sırf bu dəqiq üzləşir. Are facing. Biz siz necə deyib? Ona keçmişdə başlayıb bugün davam edəyən? Yox. Onda mən deməliyəm ki, filan ildən bəri, filan gündən bəri, ya da neçə saatdir, xeyir. Onda 100% göstərici olmalıdır. Bəli, bu günlərdə nədir? Son vaxtlar bu günlərdə. Nowadays. Continuous-unuz zaman zərfidir, düzdür. Bilirəm, ona görə continuous götürürüz. Amma nowadays-i biz present simple-də də işlədə bilərik. Çünki problemlərlə üzləşmək sırf bu dəqiqə, bu anı nəzərdə tutmurdu. Ümumiyyətlə, son vaxtlar, ölkələr problemlərlə üzləşir. Sırf bu dəqiqə. Siz əgər orada are facing desəz, onda bu deməkdir ki, sırf bu dəqiqə üzləşir. Onda mənim indiki sadə olacaq. Bəli. Ümumi görürüz deyə. Kim idi? Güllədən başqa kim yazmışdı o desin? Mən də yazmışam. Oxuyum. Deyirsiniz. İdi. Nowadays, most countries face with serious problems according to water, air and environment pollution. Face'dan sonra ne dedin? Görünmece geliyorum. Face. Bir dakika. With serious problems. Yani İngilizce. According. Bir dakika. To. With serious problems. According. Aha. To water. Aha. Air and environment pollution. Environment pollution belə yazmışsan? Bəli. İndi siz uşaqlar burada nəsə bir səhvlik var mı? Nowadays most countries face. Mən countries-dən sonra are yazmışdım. Ondan sonra in country. Face serious problems. Face-dən sonra with. Yox, orada about. Bir də ki, according the pollution of water, çünki bu sırf suyun da ətraf mühitində və havanın da çirklənməsinə aiddir. Ona görə siz bunu pozitiv kezdə verməlisiniz və cansızların da yəlikanı necə verirdik? Offline. Necə deyirdik? Necə deyirik indi bunu? To
Oxford. Oxford. To pollution of sonra da arda air water and environment. Çünkü Bəli, belə ancaq ətraf mühitin çirklənməsinə aid olur. Bu da yanlış. to the pollution of water, air and environment. Aydındır. Face answer with işlətmirik. I face difficulties. Mən çətinliklərlə üzləşirəm. Face yerinə verdiyim sözlərdə var idi. Sinonimi nə idi face-in? O ilk 30-luqda var idi. Nə idi sinonimi? Encounter. Encounter və bir dənə də yazmışdım. Came cross var idi. Came cross. Come across. Ay sağ ol. Amma bir şey dediyim ki, burada face daha uyğundur, yəni cümlənin mənasına uyğun olaraq. Come across kiməsə rast gəlmək falandır. Amma çətinliklərlə, problemlərlə üzləşəndə face-dən istifadə edirik. Oppose deyə bilərik, müəllim. Oppose qarşı çıxmaq olmaqdır. Against, yəni neysə qarşıyam. Üçüncü cümləni başqa kimsə yazıb mı? Yazmayalım. Yox, mənim üçüncünü. Kim idi? Ülə, sən deyirsən. Yəni. Belə eləyək de, indi yazmayanları da dəstək edək. şey, məsələn, kim desin? Xalid desin. Görək, Xalid dərsdədir. Buradayım, buradayım. Xalid de görək, təəssüf ki, bir çox Afrika ölkələri aclıq və susuzluq. Unfortunately, many African countries suffer from famine and thirst. Ay sağ ol. Bir dəqiqə. Unfortunately. Və belə qəşət cümlə qurursan, niyə görəsən əslində belə bu özümü çətirə salmışam da. Fortunately. Okay, başqa. Many African countries suffer from famine and thirst. I saw suffer from famine and thirst. Susuzluk. Yes, yes, düzdür. Thirst. İndi bir şey deyim. Thirsty, susuzluk belə deyək de, su qıtlığı. Necə deyəlik su qıtlığı? Aridity. Necə? Aridity. Irid quraqlıq deməkdir, quraqlıq. De, qıtlıq nədir, qıtlıq, çatışmazlıq? Məncə o deyil ki... O... Lack of water. Lack of water ya da shortage of water. The shortage of water. Aha, indi bir dəqiqə bir şey deyəcəm. Ha, düppədür. Sadəcə onu da deyim ki, unfortunately-dən sonra virgül işlədirik. Fortunately, unfortunately. Mən bu cümlədən may-dən yox, most-dan istifadə eləmişəm. Ola bilərdi, yoxsa səhvdir. Doğru. Elə bir çox əsas mostdur. Most African countries suffer from famine and famine-in sinonimi nə idi? Famine-in sinonim olaraq nə deyə bilərdik? Starvation. Starvation, yes. Starvation and shortage of water. Okay, sonra növbəti dördüncü cümləni kim demək istəyir yazmayanlardan? İndi könüllü, volunteer. Who wants to be a volunteer? Deyim, mənim. Yazmışam mı? Dilbərdi. Dilbərim. Adın Dilbərim idi. De görək Dilbər, 2013-dən bəri bütün dünyada pulun dəyəri azalıb. Səncə, which tense form is it? Hansı zamandır? Azalıb, ıb, ıbmış, mış, hansı zamanın şəkilsiydi? Dilbər, eşitirsən sən məni, səsin açıqda mı danışmırsın? Əgər danışırsansa sənin səs gəlmir, ha. Bax, səsin açıqda səsin gəlmir. Başqa kim danışmaq istəyir? Nəsə Dilbərin səsi gəlmədi. Kim demək istəyir bu cümləni? Fatma desin. Fatma Şahbazova. Mən əslində yazmışdım, amma indi görürəm ki, zamanda səhvli eləmişim. Deməli, the value of the money decrease. Burada decrease-i məncə ING-də işlətməliyəm, çünki davam eləyir də, yəni hal-hazırda. Davam eləsə azalıb. Yəni birincisi azalıb deyirəm. Öb, öbmış, mış. Bu hansı zaman? Has decreased. Ay, sağ ol, bitmiş zamandır. The value of the money has decreased over the world since 2013. Bütün dünyada. Over the world. All in worldwide vermək olar. In worldwide. Ya da worldwide dünyada geniş yayılmış. All over the world. Bütün all over the world. Arxası since 20
13. Uşaqlar, dərsdən çıxmayın. Tense formuza edəcəm. 2-3 dənə cümləmiz qaldı. Tense formuzun davamını gələcəm sizə. Okey, 5-ci. Bu kimdir? Günel Əsədli desin. Bizim şirkət keçən il. Our company has been producing new products since the beginning of last year. Dəqiqə. Aysa ol, has been producing new products. Since the beginning of last year. Since the beginning, bir dən görüm ki, sana gelin məsula. I saw since the beginning of last year. Belə. Tamam. Sonra səhvlik yoxdur, düpbədüzdür. İndiki bitmiş, indiki bitmiş davam edici zamandır. Çünki indiyə qədər davam edir. Keçən ildən bəri istehsal edirlər. Sonra digər cümləni kim desin? Deyim mən. Necə? Deyim. Kimdə o deyim deyin? Xalit, Xalit. Xalit demirsən, yox deyin, deməyən desin. Gözdə görün. Şəbnəm desin. Şəbnəm danışa bilirsiniz. Yəni, aktiv olaq biraz. De görək. Alınmır, yox, mən eləyə bilməyəcəm. Heç cümlə quramsan? Yox, yox, heç... Readingləri heç gücünə alınır, heç o da yaxşı alınmır məndə. Bəlkə cəhd eləyək, mübtədə xəbəri falan yerinə qoyaq. Söz ehtiyatı necədir? Mən 37 yaşım var, neçə ildə ingilis dilini işlətməm. Düzdür, imtihanda, qəbulda yaxşı yazmışdım. 18 düzüm ova, amma neçə ildə ucu işlətmirəm deyə nə deyişimlə əlaqədar söz ehtiyatım demək olar ki, çox azdır. Söz eləyirsən, sən yaşınla əlaqədar, onda... Sən reading, listening falan güc ver. Qramatik ev yoxdur. Sonuza bir 15 tane falan onu yazarsın. Məntiq ilə informatikam yaxşıdır. Elə bir dənə fikirləşirəm ki, ingilis dilindən 5 tane də yazsam bəsimdir. O dərəcəyə düşünürəm ki, belə baxıram, çətin gəlir mənə. Minimum 10 plus yaza bilərsən reading, listening falan güc versən. Hə, yəni, sən çox zəifsənsə, məncə də çox zəif tələbələrə məsləhətim odur ki, reading, listening, qramatika daha güc versinlər. Essin artıq yəni, biraz çətin olacaqdı onlar üçün bu öyrənmək. Heç düşünmürəm essə barəsində, ancaq elə fikirləşirəm ki, necə eləyim reading listeningim. Yenəsə bir, heç olmasa ortalama bir, nəmin 5-7 yazım ki, sıfıra düşmüyüm ondan. O birilərini ona görə. Tamam. Könül desin onda. Könül deyə bilərsən. Könül. Axşamı Seyir müəllimə, məndə də həmin vəziyyətdir, məndə təxminən 36 yaşım var. Ona görə, amma esseni pis yazmamışdım, prosto bəzi sizin dediyiniz düzəlişləri özümdə elədim, amma tərcümə mənlik deyil. Öləyim, öləyim. Şeydi, kim dedi? Fərid dedi. Fərid deyil. Principal yaxud manager or... Başqa nədir? Executive, yəni müdir, was discussing deyəcəyim, Əliyəm. Bir dəqiqə, Fərid, bir şey deyim. Burada hamı sən dediyin sözlər. Asan, müdir ən asan variant nədir? The boss, ya da the chief, üzdür. Boss deyə bilərik. Manager verək etsinlər. Yaxşı, manager, deyib, the boss sonra. Was deyəcəyim, and was discussing. Bəli, çünki davam eləyir deyə. Dünən bütün günü davam edib. Dünən bütün günü davam edib deyə. Okay. Was nə? Was discussing. Aha. Vacim, important problems deyək də. Çünki axırdan əvvəl müzakirə edirdi vacib məsələləri. Bəli, important problems. Başqa? Davam, sonra daha doğrusu. Dünən bütün günü. Sonra gəlir. All day yesterday. Amma yox, bir şey də var ki, zaman bildirən söz harada olur cümlədə? Başda. Sonda, sonda. Hə, sondakı. Problem sözü. Hə, sonda şey elədim, in meeting elədim. Yox. Yəni, iclas günü. İşçiləri ilə. Hə, okey, müəllim. Onda important problemsdən sonra yeri bildirən şey zərfliyə deyə biləcəyim, müəllim. Yox, yox, yox. Kimi ilə? Yer axırda olacaq. With his employers. All day yesterday. In meeting all day yesterday. İclasda. Meeting at night.
At the meeting. Düz. At the meeting. At the meeting. Dünen bütün günü. Farid. All day yesterday. The whole all day yesterday. Daha doğrusu. The whole day. Çünkü bütün olarak nazarda tuturuq. Mübtəda xəbər, tamamlıq, yer, axırda zaman. Aydındır. Belə. Sonra burada Günel Bəşirova da var idi deyəsən. Günel Bəşirova deyə bilərsən digərini. Recently deyə bilmərəm. Recently çox inkişaf edib. Increase. No. Birincisi inkişaf edib. Uşaqlar, bir dəqiqə xahiş edin, bir dəqiqə. Bax, hamı öyrə deyək. Birincisi, Günel, inkişaf etmək, increase deyil, increase artırmaqdır. İnkişaf etmək nədir? Develop. Developer. Okay, inkişaf etmək. Hansı zamanda? İbmış. Bitmiş zaman. Develop. Has developed. Has developed olacaq da orada. Has developed. Bitmiş zamandır. Has developed. Çox, necə deyəcəyik? Very much. A lot in Turkey recently virgül bundan dolayı neydi for bu? That necad? That's why for that or that's why therefore var başka bir dənə yazı qaydasında demişdim bu daha ən gözəli budur. Accordingly. Bir dəqiqə gün desin uşaqlar. Günel. Accordingly. Sonra Günel. Hər yay o. Every summer. Every summer axırda olacaq. Zaman bildirən söz. Bax, bilsə necə? Turist, minlərlə turist ziyarət edir oraya hər yay. Arxadan əvvələ gəlir. Minlərlə turistlər. Minlərlə necə deyərik Günel? Necə deyərik uşaq? Thousands of tourists. Baxın düzdür. Minlərlə thousands of. Yüzlərlə hundreds of. Milyonlarla millions of. Of-la veririk uşaqlar. Tourists. Aha, sonra günü baş çəkir nədir? Yadıma gəlmir. Nədir uşaqlar? Visit. Visit. Təkrarlanır hərəkət. Present simple-dır. Visit. Oraya. There. There. There every summer. I saw. Obri ne olar diyeyim. Biraz. The people mənim günəl. Hay. Burada. Günəl Bəşirova sən? Aha, bəli. The people zamanlarda sənin yaşayırdılar. The people was living Günel, the people bir dəqiqə Günel, bir dəqiqə xahiş edin, deməzdən öyle bir şey deyim. The iş dedənməzsən. Çünki sən burada hər hansı bir insanlardan danışmırsan. Ümumiyyətlə, insanlar deyirsən qədim zamanlarda yaşayardılar. Sadəcə people. Okey, getdi, sonra people were living. Yoxsa yox. Deyə ardını yaxşı deyim. Were living sonra. Zamanlarda bir mərtəbəli əsasən bir mərtəbəli evlərdə. Əsasən nədir? Mainly. Mostly deyə bilərik məncə. Mostly olar. O da var, mostly də əsasən də mainly də. Sonra bir mərtəbəli evlərdə. Nə günün arxasını bir mərtəbəli evlərdə. Bir mərtəbə yadıma gəlmir. Necə deyək? Story house. Any grand houses. Neçə mərtəbə deyəndə 1, 3, story. Belə gedir. In 2, story. Defis qoyuruq araya. Rəqəmlə defis story gedir. Story evlərdə houses. Nasıl? O zamanlarda bəs? Ancient. In ancient time. Ya da in old time. In old time.
belə were leaving. Əslində were leaving çox səhv deyil. Leaved ola bilərdi amma sadəcə past simple deyə bilərdik. Leaved. Deyim o birini, evet. Sadəcə olar bir söz deyim. İngilis dilindən Azərbaycan dilinə tərcümə asandı amma Azərbaycan dilinə İngilis dilinə ya çox çətinliklə tərcümə edirəm. Nəyə görə verdim? Nəyə görə verdim bunu mən? Bunu mən essay yazmaq bacarıqlarınıza görə verdim. Sonra kim dedi deyim? Fizdə deməmişdi. Fizdə desin. Fizdə deyim. Mən deyim. Fizdə. Yesterday we passed the exam successfully and we celebrated xüsusi bir restoranda in a special restaurant. And we celebrated dedin. We celebrated in a special restaurant. Yes, in a special restaurant. Düzgüdasında, ha, saf değil. Restaurant. So, we passed the exam successfully and celebrated. Yo, we have died çoktu. Tekrarlamayın. Yani burada artıklıktı. We passed the exam. Çünkü onsa bu cümlenin müptelası we'ydi daha. Past exam successful and celebrated in celebrated it daha doğrulardı. Onu qeyd etdi it in a special restaurant. Və sonuncunu da kim deməmişdi? Deməyənlərdən. Deyim. Burada ilahə ilahədir bu. Belə qəlbə ad a plus. Bəli. Hə, de. Sən de. Mən əslində sonuncunu yerdən bilmirəm. Amma deməyə çalışıram. Görüş keçirib ifadəsini necə deyə bilərik? Yaxşı, onu bilmirsənsə. Görüş keçirib ifadəsini necə deyə bilərik uşaqlar? Meeting. The meet. Meeting. Mən şey yazdım, era establish meeting. Establish əsasını qoymaqda. Elə have ilə bilirik uşaqlar. Have meetings. Have meeting. Aha. Meeting. President have meeting. President, aha. Have meeting. Yo yo bir dəqiqə. Bir dəqiqə, bir dəqiqə. Sən ora niyə getdin? Sən hələ birinci cümlənin xəbəri səfər edib Rusiyaya bir neçə dəfə. Birinci bunu deməlisən. Səfər edib hansı zamanda? Bitmiş zamanda. Həmin götürəcəyəm. Səfər edib bitmiş zamanda present perfect. Ha, present perfect necə deyirsən səfər edib? Səfər etmək nədir? Səfər etmək nə demək? Baş çəkmək, ziyarət etmək. Visit. Yenəcə deyək. Visit. İlahə, indi visit sözünü bitmiş zamanda deyək. Səfər edib. Səfər edib. Bitmiş zamanın qoşu necə olurdu? Have has plus verb. Has, has plus. Adı təkdədir. Has. Visit has visited Russia. Şakla tur aşağı yoksa sadece aşağı. Russia. Russia. Şeyde visit'ten sonra fiil kimi tuş etmişsiniz. Ama Rusya seferindeyse my visit to Russia. İsim kimi tuyla olur ama fiil kimi sözünüzsüz. President has visited Russia. Bir neçə dəfə necə deyərik bəs ilahə? Bir neçə dəfə, bir neçə dəfə, bir neçə. Deyin. Several times. And görüşlər keçirib. Had meetings. Nümayəndə, xüsusi görüşlər. Had xüsusi görüşlər. Special meetings. Nümayəndələrlə. With representatives. Representatives. Okay, representatives. Ya da delegates də ola bilər. Delegates. Delegates. Belə. With the delegates. Keçəyin uşaqlar. Yəni, ümid edirəm kömək olur bu cümlələr sizə. Transformu zahid edin müəyyən qədər. Qutarmalıyıq. Biz dekabrın sonuna qədər mövzuları qutarmalıyıq. Yanvardan başlayacaq qəbullar işləməyə. Tekrar testlər.
Bu ay oktyabr kurtarırdı. Noyabr, dekabr. Ha, 2 ayımız var. Mali. Aslında mesela Dediniz ki 2 ayımız vardı. İmtihan mıydı bu arada? yok şeydi kaydalar zehirli kurtarmaya göre değilim. Ben Para kadar Noyabr'ın aklına kadar Noyabr yok ya, daha doğrusu bir de Noyabr dekada 2 ayımız. Noyabr dekabrın aklına kadar kurtarırım. Aslında ben test formumuza 2 dersi zehirli yapmışı kurtarırdım. Çünkü evvel sırf test formasını düşürdüm. Ben indi zamanları daha böyle üstünde dururum. Çünkü size cümle kurmaya en çok kömek eden zamanlardı. Zamanları yaxşı bilmelisiniz. Bu soru sizi speaking'de de falan her şeyde kömək edəcək uşaqlar. Keçən dəfə biz qaldıq harda? Present perfect continuous keçdim. İndi past perfect izah edirəm uşaqlar. Past perfect deməli necə bir zamandır? Birincisi quruluşunu bilək. Quruluşu had participle to. Had participle to. Bir dənə zaman zərfi var, o da by-dı. Yəni by nədir? Da ki, tək deməkdir. By that time, o vaxta dək, by June, yunə dək, by 2 o'clock, saat 2-yə dək. Yəni by ilə zaman zərfi gördüksə bu past perfect-dir. Past perfect baxın, onu da zaman türlü izah edeyim necə olur. Biz bildiyimiz kimi hal-hazırda present simple, continuous, indiki sadə davam edici zamandayıq, düzdürmü? Bizə yaxın keçmiş hansı idi bizdən öncəki zaman? Keçən dəfə izah etdim. Present perfect idi, düzdürmü? Present perfect dedi, yaxın keçmişdi. Niyə yaxın keçmişdi? Neye göre? Nece dedik biz onu? Çünkü biz onun neticesini görürük. Past simple daha ondan daha önce baş veren hareketti. Demeli yakın geçmiş present perfect, ondan evvel baş verenler past simple. Bize en uzak geçmiş past perfect uşaqlar. En uzak geçmiş. Demeli bunun izahı nedir? Tutak ki siz mürekkep cümle kurursunuz. Deyirsiniz ki ben eve gelende artık anam yatmıştı. Baxın, buradaki her iki hareket de keçmişdi. Mənim gəlməyim de, anamın yatması da. Sadəcə olarak sizce buradaki hareketler eyni anda mı baş verir? Mənim gəlməyimlə anamın yatmağı. Sizce? Mən gələndə anam yatmışdı. Hemen Yok da diyemem. yani anası evvel yatmıştı, o sonra geldi. Deməli, past perfect'in fərqi odur ki, past simple'dan, sadə keçmişdən fərqi odur ki, past perfect en önce baş veren hareketti. Sizin o kurduğunuz cümlede hangi hareket en önce baş verirse onu past perfect'te, ondan sonra baş veren hareketi ise past simple'da vereceksiniz. Başa düştünüz məni? Mesela indi gəlin bunu bir tane cümle quraq dediğimiz kimi. Budak cümleni bilenler qurabilecek. Ya da budak cümle qurmayan hala ki çətin olacak. Mesela deyək ki o mələ dedi ki O mənə dedi ki, o mənə dedi ki, bu hadisə ne zaman baş verib? Yox, dedi ki, yox. O məndən soruşdu ki, daha doğrusu, dedi biraz mənası çıxar. O məndən soruşdu ki, bu hadisə ne zaman baş verib? Bunu Aha. tercüme edemeliyim Ali. İndi gəlin baxaq, bəli. Bir Belə ask ne olacak da yakın ki. Kim? Bak indi bir şey soruşum. Burada en birinci hansı olub? O menden soruştu ki bu hadise ne zaman baş verib? Yani Ha, görürsünüz el ardıcı birinci bulma hadise olacak da. baş Çünkü... verib sonra ondan soruşub. Ay sağ ol. Demek ask fiilini burada hansı olamadı yazacağım. He Ask asked. Bəli, he asked me it. When? when Hadisen, müftede haber gelirdi, düz değil mi? Situation. Ne? Situation, Situation. hadise, Yani. uşaklar. Even Accident. accident diyebilirim Ali. Yes, when the accident baş verip. Happened. Happened. Aysa, Happened. happened. İkinci hareketi past perfect'te verdik. Çünkü hadisenin baş vermesi onun soruşmasından daha önce olur.
Aydındır. Deməli, əgər qurduğumuz cümlə mürəkkəb cümlədirsə və oradakı hərəkətlər bir-birinin ardınca baş veribsə, yəni biri digərindən daha öncə, ən öncə verilən hərəkəti past perfect-də had verəcəksiniz. Daha sonra baş verən hərəkəti isə past simple-də, yəni ed ilə verəsiniz. Tam aydın oldu bu zamanın fərqi. Və indi gəlin test formasında baxaq uşaqlar. When he came, I already my work. Ya daha doğrusu birinci buna baxaq. I remember that my purse at home. Uşaqlar, keçən dəfə de dedim ki, zamanlarla bağlı testlerde birinci olarak zaman uzlaşmasına baxın. Dedik ki, hansı zamanlar birbiriyle uzlaşır? İndiki. İndiki geleceğe. Keçmişse, yalnız Bir de keçmiş. geçmiş. Aa, indi burada remember idi var, düzdür mü? De. Keçmiş zaman varsa deməli burada indiki olan. Had left. Neyi silirik? Have'i sildik. Had Sonra left. indi left yoksa have left. Had Tamam. Tercüme edən de baxırıq ki necə tercüme edir? left. Mən hatırlayıram ki, mənim pul kisəm evdə qalıb. Hatırlayıram yok. Almış. İki. Mən Yadıma hatırlayırdım. düştü ki, yoksa necə? Aha. Hatırladım ki. Mən hatırladım ki, kaşlokum evdə qalıb. Və görürsünüz, kaşlokumun evdə qalması mənim hatırlamağımdan daha öncə olub. Birinci qoymuşam, sonra ağlıma gəlir ki, a, evdə qoymuşam. Deməli, ən öncə baş verən hərəkəti hədlə götürəcəyik. Əgər left versəydim bura, hər iki hərəkətin keçmiş sadə zamanda olması üçün ikisinin de eyni anda baş verməsi lazımdır. Hatırladım ki, evdə qoydum. Eyni anda deyil axı. Aydın uşaqlar. Sonra bir de ki belə test forması. Bunlar testə göre izah edirəm. Bir de belə ola bilər. Bu da cümlə şəklində. Yine bak şaqla. When he came, I already my work. Görürüm ki came past simple'dır. İpucu verib bizə. Direkt indikileri atıram. Have ilə has attım. İkinci ipucumuz nədir burada? Already'dir. Already de sırf hansı zamanın zərfiydi? Bitmiş zaman. İkinci. Bitmişti. Burada kesmiş götür. Kesmiş bitmiş. Finished past simple'dır. Düzdür. Hadi. Attık. Kaldı had finished. Deməli biz uşaqları just kim deyə bilər? Pas öyrənmisiniz mi zamanları, quruluşlarını və zaman zərflərini? Kim öyrənirsə deyilsin görüm present perfect'in zaman zərfləri hansılar idi? Göstəricilərin. Just, already, ever, never, yet. Bəs siz bunları öyrənmə, sırf məcbur öyrənməlisiniz ki, yenə də deyirəm, writing-də istifadə etmək üçün. Just, already, ever, never, yet, since, for, recently, lately. Nəsə, uşaqlar, bunlar əslində konkret present perfect, yəni have-has olan zamanın zərfidir. Bunları siz past perfect-də o zaman işlədə bilərsiniz ki, bu da bu cümlənin birinci hissəsi keçmişdə verilib və ikinci hissəsində həmən zaman zərflərini versə. Niyə görə had işlətdim? Əslində, məsələn, cümlənin bu hissəsi olmasaydı, direkt I have finished olacaqdı, düzdür mü? Amma came var deyə cümlənin əvvəlində, yəni zaman uzlaşması olsun deyə biz have-i çevirdik had-ə. Başa düşdünüz uşaqlar, past perfect-i. The past perfect continues. Continues'un konkret, yani sırf böyle bir müstəqil çox hallarda işlenmeyen bir zamandır. Kuruluşu had been verb ing. Elə bir indiki bitmiş davam edicinin keçmişe çevrilmiş formasıdır. Bu zaman da əsasən elə budaq cümlələrin tərkibini işlenir. Demek onlar müstəqil işlenen bir zaman deyil. Zaman zərfi de for ve since'dir. Ve aslında for ve since present perfect continuous'un. Bitmiş devam edici, bitmişin zərfidir. Biz bunu burada ne zaman işlete bilərik? Bu testlerde bunu necə fərqləndiririk? When he came, bu test forması sırf belə düşür. I homework for 2 hours. Yani bak yine təhlil edirəm. Zaman uzlaşmasına baxıram ki, came keçmişdi. Ne edirəm? İndikiləri atıram. Hansılar indiki? Helping. Have Anası. sonra ikinci ipucu nədir burada? For'du. Düzdür mü? For ve since olanda bitmiş olur. Direkt hansını atıram onda? Bitmiş olmayan hansıdır? Variant. Did Did. atıram. Had done, had been doing. Aslında for since demişim perfect. Had been doing a lot. Perfect continuous'da da olur. Ama ikisi arasında kalan da hansını üstünlük verirdik dedik? ING. Aha.
O eve gelende mən 2 saat idi ki ev tapşırığımı edirdim. Yəni keçmişdə hansısa anda davam edən hərəkəti göstərir. Yəni bunu çox da belə istifadə eləmək biraz çətindir essedə. Bunu elə sırf yəni qrammatik olaraq, yəni test formasında bilin ki, bu şəkildə tapılır. Aydındır? Yəni belə dedim ki, essedə siz budaq cümlə işlətsəz, budaq cümlənin bir tərəfini keçmişdə verib digər tərəfdə for və since işlətsəz, onda had been verb ayıncı bu zamandan istifadə etməlisiniz. Yəni tərcüməsi necə oldu? Evə gələndə mən 2 saat idi ki, tapşırığı edirdim. O gəlməzdən əvvəl 2 saat əvvəl başlamışam və o gələndə də hələ də davam edirəm. Keçdik future, gələcəklərə. Son demək olar, zamanları qurtarıram bundan. Gələn dərsdə budaq cümlələri keçirəm. Amma bugün artıq sizə evə test verəcəm. Simple zamanların testlərini verəcəm, topludan verəcəm. Topludan atmışam ya toplum PDF-imin qrupa, düzdürmü? Uşaqlar, future simple. Gələcək zaman 3 dənəsinin düzəlmə forması var. Əvvəllər sırf sadəcə will shall to be going to deyirdim, bəs idi və bunları izah etmirdim. Gələcək zamanda biz fikrimizi 3 cür ifadə edə bilərik. 3 quruluşda. İndiki davam edici zaman quruluşundan istifadə edə bilərik. Əmizar fill ayınca. Bunu eyni zamanda gələcəkdə də istifadə olunur uşaqlar. To be going to plus fail. Bu quruluşdan istifadə edə bilərik. Bir də will shall-dan. Fərqləri nədir uşaqlar? Əgər sən bir hərəkəti dəqiq edəcəksənsə gələcəkdə, yaxın gələcəkdə, onda to be verb ayıncıdan istifadə edirsiniz. Məsələn, deyirsən ki, sabah saat 5-də mən dostlarımla görüşəcəm. Dəqiqdir də bu. Dəqiqdirsə, I am meeting my friends tomorrow. To be going to-nu nə zaman istifadə edirsiniz? Əgər hər hansı bir neysə etməyi planlaşdırırsınızsa, niyyətiniz varsa, onda planlaşdırılmış hərəkətlərdə to be going to istifadə olunur. Məsələn, deyirsən ki, gələn ay mən maşın almaq fikrindəyəm, gələn ay maşın almaq niyyətindəyəm, yox da planlaşdırıram. Belə bir cümlə qurursunuzsa, o cümlənin xəbərini to be going to ilə deyin. She is going to buy a car next month. Təbii ki, to-dan sonra fiilin kökünü işlədirik. Bunları sırf essayə görə deyil, amma bu fərqləri, yoxsa testdə tapmaq çox rahatdır. Will shall, sadəcə yəni fikir yürüdürəm. Mənim fikrimdə sabah yağış yağacaq. Dəqiq deyil və sırf mənim fikrimdə. I think it will rain later. Müşfikir, mülahizə yeri yürüdəndə istifadə edirik. Belə. Sonra uşaqlar, deməli, will shall olan cümləyə necə sual verəcəyik? Will shall-ın özü ilə. Yəni, shall sıradan çıxıb, heç bunu yadda saxlamayın. Shall artıq modal fiil kimi istifadə olunur. Çox icazə məqsədli. Shall I come? Come in, içəri girə bilərəm. Yəni, bu anlamdadır. Shall artıq zamanda istifadə olunmur. Sadəcə bütün şəxslərlə will-dir. Sual verəndə will önə keçir. Will it rain tomorrow? İnkarda isə will-in yanına not artırılır. It won't rain tomorrow. Belə olacaq. Qısa forması isə şəxslər necə olur? Will notun qısalmışı necədir? Won't. Want oxunur. Deməli, zaman zərfləri nələrdir uşaqlar? Zaman zərfləri necə? Üzrünü sənə sözlü kəsdim. Orada birinci cümlədə var ya, I am meeting my friends tomorrow. Burada indiki davam edici ilə bunun fərqi nə oldu? Fərqi oldu ki, now desəydin, I am meeting my friends now, indi görüşürəm. Quruluş eyni də, yox, indi axırda nə olsa, indiki davam edici olur, tomorrow olanda gələcək olur. Bir ona görə fərqləndir onda. Yəni, sən gələcəklə bağlı hərəkətlərin dəqiqdirsə, tam dəqiqdirsə, sonuna gələcək zaman şəkilçi deyirəmi, zaman zərfini artırıb qura bilərsən. Tomorrow qoydum, oldu gələcək zaman. Aydındır. Düzdür, bu topluda, dimin testlərində, nə qəbulda bu forma düşməyəcək. Bunu mən sizə sırf speaking bir də writing-ə görə dedim. İstəyirsiniz, yəni yadda saxlamaq çətindirsə, bunu silə bilərsiniz. Will shall-dan istifadə edin elə. Yenə də dəqiq olsun deyə sizə izah elədim bunları. Zaman zərfləri. Testlərdə tanımaq üçün zamanları, mütləq zaman zərflərini bilməliyik uşaqlar. Tomorrow, sabah, next week, gələn həftə, soon, tezliklə. İn bildiyimiz kimi içindədir, amma in həm də sonra deməkdir. Nə zaman sonra anlamına gəlir? Əgər indən sonra həftə, gün, ayın işlətsəz. In 2 weeks, 2 həftə sonra. In 3 years, 3 il sonra. In 5 hours, 5 saat sonra. 5 days later də deyə bilərik. Later də sonra anlamına gəlir. Aydındır.
Indicatory future continues. Gelecek devam edici zaman. Gelecek devam edici zamanda kuruluş will be verb ing. Zaman zərfi keçmiş davam edici zamanla eynidir. Past continuous-da işlətdiyimiz zaman zərflərini burada da işlədirik. Hansıydı? At this time, bu vaxt dedik, dünən bu vaxt, at that time, yesterday. The whole day, bütün günü, yaxud da saat aralığı olsa from 5 to 6, sadəcə keçmiş davam edicidən fərqləndiririk necə? Elə bil, at that time, yesterday desən, dünən bu vaxtıdır. Yəni, o da keçmiş davam edici olaraq was going olacaq. Amma at this time tomorrow desəm, yanına gələcək zamanı zərfini qoysam, onda gələcək davam edicidir. Uşaqlar, bu zaman bizsiz necə bir zamandır? Gələcəkdə müəyyən vaxt ərzində davam edəcək hərəkətləri göstərir. Məsələn, deyirsiniz ki, sabah mən bu vaxtı Türkiyəyə səfər etməkdə olacam. Biz belə demirik də, sabah mən bu vaxtı Türkiyəyə uçacam, yəni təyyarə ilə uçacam. Sabah mən bu vaxtı bu kitabı oxuyacağım. Amma əslində dəlilləməsi ilə gedəndə davamlılıq var da burada. Sabah mən bu vaxtı oxuyacağım. Gələcəkdə müəyyən vaxt ərzində davamlı hərəkəti göstərir. Amma tam tərcüm edəndə sabah mən bu kitabı oxumaqda olacağım. Belə deyirik. Başa düşdünüz? Məsələn, deyirəm ki, gələn il bu vaxtı biz Türkiyədə istirahət etməkdə olacağıq. We will be having a rest in Turkey at this time next year. Çətin gəlirsə istifadə eləməyin hissələrdə. Belə. Və son olaraq da son iki zamanımız future perfect. Future perfect gələcək bitmiş zamandır. Bunu aşağı indiririz. Gələcək bitmiş. Gələcək bitmiş, yəni gələcəkdə müəyyən vaxta qədər bitmiş olan hərəkətləri bildirir. Məsələn, deyirsiniz ki, sabah saat 2-yə qədər mən bu işlərimi bitirəcəm. Bu əslində gələcək bitmişdir. Əslində, hərfi tərcüm edəndə, tam tərcüm edəndə, sabah saat 2-yə qədər mən bu işi bitirmiş olacam. Belə deyirik. Və bu, future perfect-dir. Belə cümlə quranda, filan saadə dək, gələcəkdə filan saadə dək, filan vaxta dək, o dək dək, bay önəmlidir. Deyəndə, future perfect-dir. Quruluşu will have participle to. Gələcək feel, bitmiş nədir? Have participle to. Yanaşı qoyuruq, onu gələcək bitmiş. Zaman zərfi keçmiş bitmişlə eyni idi. Bayaq xatırlayırsınız, dedim past perfect-in bir dənə zaman zərfi var, o da by-dır. By həm deməli, by görəndə iki zaman işlədə bilərik. Ya had participle to keçmiş bitmiş, ya da will have participle to gələcək bitmiş. By 2 o'clock. Məsələn, uşaqlar, necə deyərik ki, sabah axşama qədər, axşama dək biz tutaq ki, sabah axşama qədər biz esseni yazacağıq, yazmış olacağıq. Necə deyərik? Kim deyə bilər bu cümləni? Yaxşı, asan bir cümlə. Anam sabah axşama qədər evləri yığışdırmış olacaq. Təmizləmiş olacaq. Çox çətin cümlə oldu. My mother cleaning. Aşağı kimi otaqları təmizləyəcək. Təmizləyəcək. Biz əslində belə deyirik. Nə təmizləyəcək? My mother will clean it. Niyə will clean it nədir? Will. Dəkdir. Will have. Ha, dək. Will have. Will. Will have. Will have clean it. Rooms. The rooms. Till evening. By. By the. Tomorrow. Till ne olur? Çünkü şeydi, sen gelecek bitmiş de by işletmelisin. Zaman zarfı bir tane by'dı. Sonra uşaqlar, mesela indi test formasında baxaq. Görürsünüz burada next year'a, gələcək zamanda, gələcək, gələn il. Next year gördümsə direkt atıram nəyi hədim. Və bir dənə də ipucu verib bizə by may. By zaman zərfini gördümsə iki zamana yönlənirəm. Ya will have a, ya da hədə. Next year da vardı ya, yəni gələn il deyirsə də deməli D-dir. Əgər desəydi by may last year, keçən il may ayına dək, onda hansını seçərdik?
Ondan sonra uşaqlar by me last year. Had. Had graduated, bəli. Maya dək bitirmişdi. Məzun olmuşdu. Və son zamanımız isə mənlə bərabər futbol izlədiniz. Bir dəqiqə şoxladım. Aha, future perfect necə bir zamandır? Üzr istəyirəm, future past. Keçmişə nəzərən gələcək. Əslində, belə bir zaman yoxdur. Bu, qeyri-real bir zamandır. Hatırlayırsınız, bəlkə də məktəb vaxtında kitablarda var idi. Əgər, yəni, sırf məktəbdə keçmişsizsə, vasitəsiz nitqin vasitəli nitqə çevrilməsi. Dırnaqlara atıb, onu vasitəli nitqə çevirirdi. Yəqin ki, bunu hamımız bilirik. Və quruluşu uşaqlar, future past-ın would plus fail-dir. Yenə də deyirəm, bu əslində müstəqil bir zaman deyil, bu qeyri-real bir zamandır. Əsasən də vasitəsizin vasitəliyə çevrilməsi zamanı istifadə olunur. Tam açıqlaması ilə deyirəm də. Məsələn, he said, dırnaq içərisində, I will come back. Biz bu cümləni vasitəliyə çevirəndə necə deyirik? He said that, dırnaq içərisində olan cümləni vasitəli nitqə çevirəndə, əgər cümlənin birinci hissəsində müəllifin nitqi keçmişdirsə, buradakı fiili, hərəkəti özünü keçmişinə çevirməliyik. Ta ki, burada is olsaydı, burada was-a çevirərdik. Burada are olsaydı, burada were-a çevirərdik. Məsələn, bu cümlədə go olsaydı, burada nə edəcəkdik? Went keçmişinə çevirəcəkdik. Onda bəs willin keçmişinə necə çevirək? Willin də keçmişi would-du. Yəni, would sadəcə willin çevrilmiş formasıdır. Yəni, qeyri-real bir zamandır. Bu hallarda istifadə olunur. Yəni, dediyim kimi, dedi, told, soruşdu, asked, soruşdu, ordered, əmr etdi ki, promised, söz verdi ki, hoped, ümid edirdi ki, wondered, ona maraqlıydı ki, wanted to know, bilmək istəyirdi ki, bu kimi feillərdən sonra işlənib. Məsələn, tutaq ki, cümlə quraq deyirdi ki, misal üçün, insanlar ümid edirdi ki, yox, məsələn, mən ümid edirdim ki, bütün problemlərin tezliklə bütün problemlərim həll olacaq. Məsələn, bu cümləni necə qurarıq? Mən ümid edirdim ki, ümid edirdim ki, bütün problemlərimi həll edəcəm. Hə. I hope that mənlə söhbət gedir də edəcəm. I would. I would all problem. I would solve all problem. Solve it, yox, solve. Solve. Bir kök olmasını saxlayın. I would solve bütün problem. All issue. No, issue lazım değil. There are problems. Problems. Bak görsün uşaqlar, edəcəm deyirəm Azərbaycan dilində. Amma mən orada will qoysam, zaman uzlaşmasını pozmuş olacam axı. İngilis dilində bu zaman uzlaşması önəmlidir. Biz deyirik, hə, ümid edirdim ki, edəcəm, həll edəcəm. Biz də pozuruq, amma İngilis dilində belə deyil. Ona görə, əgər cümlənin birinci hissəsini keçmişdə deyib, ikinci hissəsində gələcək işlətməli olsanız, onu vudla verməlisiniz. Tam aydın oldu uşaqlar bu. Belə. Mən yenə də deyirəm, zamanları belə izah etməyimin dərinləməsi ilə deməyək də, yəni bu yolla sizə köməkli olsun deyə. İndi nə edəcəm? Zaman uzlaşması gələndə istəyəcəm. Sizə evə test verəcəm deyə test yolunu izah edirəm. Qısa yol necə olur uşaqlar? Başqa bir PDF açacağım indi. Orada bütün zamanları sırf test işləmək üçün istəyirsiniz də. Qısalmış bir forması var. Bir dəqiqə açın. Qısa qramatik qaydalar. Nə zamanlar keçdim, sadəcə nə qaldı? Zaman uzlaşması, budaq cümlələr daha doğrusu, mürəkkəb cümlələr. Boş olur, belə bir PDF hazırlamışam, VK ekrana gəlir. Bunu sırf əvvəllər, yəni sırf test formasına görə qısa konkret zamanları öyrənmək üçün. Bak, görsünüz, zamanın bizə ən çox lazım olan nədir zamanlarda? Adı, zaman zərfləri və quruluşu. Ad, zaman, quruluş. Ad, quruluş, zaman zərfləri bu şəkildə.
Bunu da göndereceğim gruba. Ve sonra bir de ki zamanlarla bağlı testler işlemenin ipucularıdır. Böyle. Bir de ki əsas bizə lazım olan budak cümlələr. Yəni burada kısa konkret yığmışam. O birisi qaydada daha uzun variantıdır. Daha belə izahlı bir gedirəm. Burada ama qısaltmışam ipucu kimi. Uşaqlar, ipucular geniş şekilde gələn dəfə izah edəcəm. Yəni indi əsas sırf testi tapılmasına görə necədir? Birinci zamanların testlerinde keçen dəfə de dedim ki, birinci ipucu nədir? Zaman uzlaşmasıdır. Yəni indiki, hansı zamanlar uzlaşır dedik? İndiki ilə indiki, indiki ilə gələcək və keçmişlə keçmiş. Və burada tanımayanlar üçün yenə də tam geniş, kısa lakonik yazmışam ki, keçmiş zamanlar. Birinci indiki zamanlar hansıdır? Göstərici. Nə görsəm indiki zamandır? Cümlədə is görsək, are görsək, have, has, will, shall. Fiilin sadə forması olsa go, come, play. Yaxud da fiilin sonunda s görsək, goes, plays, comes. Bunlar indikilərdir. Yəni bunlar eyni cümlədə yaxud da yanaşı cümlələrdə ola bilər. Uzlaşır. Keçmiş zamanlar hansılardır? Was, were, had, would. Fiilin sonunda ed şəkilçisi varsa played. Kökündən dəyişən fiil varsa məsələn so, began. Bunlar da bir-biriyle uzlaşır. Ama birinci tərəfinə yani yuxarıdakı ilə aşağıdakı zamanlar eyni cümlə daxilində ola bilməz. Yəni bu zaman uzlaşması pozulmuş olur. Buna diqqət edin. Bu birinci şərt. Sonra ikinci ipucusu uşaqlar budaq cümlələrə diqqət edin. Bir aşağı inin. Aynen. Bir tane sen bakırdın biraz. Ha. Baxın, budaq cümlə deyəndə nə başa düşürük? Budaq cümlələr bağlayıcılar vasitəsilə iki sadə cümlənin birləşməsidir. İki sadə cümlənin birləşməsidir. Yəni bunları geniş şəkildə gələn dəfə izah edəcəm. Sadəcə bunları niyə deyirəm? Testə diqqət edin. Yəni cümlədə when, while, as soon as, as long as, before, after, till, until, since, by the time. Bu bağlayıcıları gördükse neye dikkat edirik? Bağlayıcılar dedik ki ne yaradır? Budak cümle yaradır. Budak cümle bağlayıcıdan sonra gelen hissedir. Direkt sağında olan. Diğer taraf ise baş cümle adlanır. Teste dikkat edirik. Bağlayıcılardan sonra budak cümlede hansı zamanlar işlenmir? Will, shall, would. Yani gelecek zaman formaları ve have, has, had participle oldu. Bütün zaman formaları işlenebilmez. Baş cümlede de, yani diğer hissesinde, have has participle oldu. Present perfect, bir de would işlenmiyor. Ve bunlara dikkat edirik. Şimdi gel bir iki tane de test numarasına bakın, bakak, ondan da bitireyim. Yani testi nece işlemek lazımdı? Topluluğunu açmaya yarısı. Topludan işleyin şu aklarda. Öve topludan veririm. Gel bakın görün bu kitapta. Necədir bu zamanlar? Nasıl voice? Görün buna ayrıblarsa buradan da verin. Burada mı var? Neyse zaman vaxtımız gelir. Neyse. Şey topunu açın. Bakıp diyeceğim size. Ha. Deməli, evdə bu topludan 100 dənə test işləyin. Ha. Tense forms. Toplum PDF-ini göndərmişəm. Səhifə 69-cu səhifədir. Baxın, rahatlarına birinci baxaq. Görürsünüz, yəni 11 çox rahatdır. Next Friday. Konkret zaman zərfi verib. Next hansı zamanın zərfiydi? Cavab nədir burada? Will varantı. Will take place. Konkretdir de yani burada. Sonra yukarıda when she came. Bak yukarı dikkat edin. Burada şu görürsünüz mürekkep cümle var. İki tane cümle var. Belə hallarda ne edirik? Zaman uzlaşmasına baxırıq. İpucu nədir bizde burada? Came. Came. Kim? Burada keçmişdədir.
Demek ki geçmiş olan yerde indiki ve geleceği umuru. İndikiler hatta. Is. B var ya. Is. Was told. Will gelecekti attı. Kaldı B. Bir de mesela 12'ye bakalım. Burada ipucu ne görürüm? If. Dedi ki bağlayıcılardan sonra budak cümlede hansı zamanlar işlenmiyor? Geleceği zamanlar. Will. Will, won't. Have, has, had. Yani will, won't. Gelecekler attı. Has, had. Bitmiş attı. Ye var yani tolatı. Sonra da zaman uzlaşmasına baktık ki will gelecekti. Missed geçmiş. Kaldı misses. Biraz çetinle gidelim. Çetin deyəndə. Tamam. İndi o 25'e baxaq. Məsələn, burada ipucu nədir 25'də? When. Okay, when. When'dən sonra budak cümlədə atılır hansı zamanlar dedik? Gələcəyimiz. Will be, had dedik. Gələcəklərlə, will ilə had bitmişlər attıq. Sonra da baxırıq. Zaman. B variantıdır. B variantıdır. Increase indiki zamandı, sadə fildi. Word-lər keçmişdi. Qaldı B. Bəli. Görsün şöyle, işlənmə forması da sizin de testləri çox rahatdır. Bir də onu da qeyd edim ki, yəni belə zaman zərfi olanda zaman zərfinə diqqət edirik. Da, məsələn, yesterday varsa hansı zamandır? Keçmiş zaman. Keçmiş sadə. Cavab nədir deməli? Were. Were. Bəli. Bunlar çox rahatdır. İşlənməsi. 100 dənə bunlardan işləyim. Bir dəqiqə qabaqda bir şey var idi. Əndlə bağlı bir şey deyəcəkdim. Uşaqlar, əgər ki, hə, bura diqqət edin 69-cu testdə. Yəni, görürsünüz, burada end var. Yadda saxlayın ki, əgər cümlədəki feilləri end bağlayıcısı birləşdiribsə, onların hamısı eyni zamanda olmalıdır. Yəni, ya hamısı present simple, ya hamısı past simple, ya hamısı perfect, ya hamısı future gələcək. Onda deməli cavab nə olar? Onda Y variantı olar. Y variantıdır. Həm də məntiqlə düşünəndə in 1834 past simple-dur da düzdür. Baxın, goes indikidir, will gələcək. Had keçmişdir, begins indiki. Has indikidir, went keçmiş. Has indikidir, began keçmiş. Hamısında zaman uzlaşması pozulub. Başa düşdü uşaqlar. Testinizi işləyirik. Belə. Irregular verbsləri öyrənmişdiniz. Gələn dəfə soruşaram onları. Bu qədər. Başqa sualınız var uşaqlar? Yox, mənim. Çox sağ olun. Sağ olun. Sağ olun. Bir də şeydə WhatsApp-da yazarsınız da 5-ci gün neyəcək. Tamam. Bir də ki esselər, esse formalarını da atacağam. Şey evdə işləyə 6-cı günə qədər elə bir yavaş-yavaş yazın da o birisi dərsə qədər. Yaxşı. Oldu. Oldu. Sağ olun uşaqlar. Sağ olun, sağ olun. Sağ olun mənim. Sağ olun.